Hər kəsə salam, bugün sizinlə qat-qat xəmir resepti paylaşıram. Sizinlə paylaşacağım bu resept çox sadə və hər kəsin hazırlaya biləcəyi bir üsuldur. Keçək reseptə. Bugün bizə lazım olacaq ərzaqlar 700 qram un, 250 ml su, 1 ədəd yumurta, 50 qram yağ, 1 çay qaşığı duz, 1 çay qaşığı limon suyu. Onu da qeyd edim ki, suyumuz soyuq olmalıdır. Bir qabın içərisinə soyuq suyu, daha sonra 1 qaşıq duz əlavə edib yaxşıca qarışdıraq. Duz suyun içərisində əridikdən sonra 1 çay qaşığı limon suyu əlavə edək. Daha sonra içərisinə 1 ədəd yumurta əlavə edib, xəmir yoğuracağımız suyu hazır edib bir kənara qoyaq. İndi isə keçək xəmiri hazırlamağa. Onun içərisinə əvvəlcədən əritdiyimiz 50 qram yağı əlavə edirik. Və yavaş-yavaş suyumuzu əlavə edək. İndi isə yaxşıca qarışdıraq. Tam qarışdırdıqdan sonra əlimizlə yoğura bilərik. Xəmirimiz yumşaq və ələ yapışmayan bir xəmir olmalıdır. Xəmirimizi hazır etdikdən sonra bir kənara qoyub içərisinə əlavə edəcəyimiz yağı hazırlayaq. İçərisinə 450 qram yağ əlavə edəcəyik. Yağı mən belə əzirəm və buzluqda 15 dəqiqə gözlədirəm. Yağı buzluğa atdıqdan sonra xəmiri yaya bilərik. Xəmirimizi yayıb, buzluqda 15 dəqiqə gözlətdiyimiz yağı xəmirimizin yarısına yerləşdirək və digər yarısını yağın üzərindən örtək. Kənarlarını yaxşıca birləşdirək. Mənim yağım hələ soyuq olduğu üçün soyuducuya yerləşdirməmişdən əvvəl bir dəfə yaydım. Elə ehtiyatlı yaymalıyıq ki, yağ xəmirin içərisindən çıxmasın. Yaxşıca yaydığımız xəmiri 4 yerə qatlayaq və soyuducuya yerləşdirək. Soyuducuya yerləşdirmədən əvvəl üzərini paketlə örtək ki, xəmirimiz qurumasın. Soyuducunun aşağı hissəsinə yerləşdirsək, yarım saat, buzluq hissəsinə yerləşdirsək, 15 dəqiqə gözlətməyimiz bəs edər. Xəmirimiz yenidən yayılmağa hazırdır. Yaydığımız zaman undan çox istifadə etməməyimiz məsləhətlidir. Həmən gördüyünüz kimi yenidən xəmri 4 yerə qatlayıb buzluğa yerləşdirəcəyim. Soyuducuya yerləşdirməzdən əvvəl xəmrimizin üzərindən azca yağ sıxlayaraq soyuducuda yağının daha tez soyumasına kömək edək. Və mən bu prosesi 4 dəfə davam edirəm.
3-4 dəfə xəmrimi bu şəkildə yayıb, qatlayıb, yenidən soyuducuya yerləşdirirəm. Beləliklə, xəmrimiz tam hazırdır. Siz bu xəmri hazırlayıb paket içərisində buzluqda istədiyiniz qədər saxlaya bilərsiniz. Mən bu qat-qat xəmirdən bugün Napolyon tortu hazırlayacağım. Siz bu xəmirdən Napolyon, kruasan, kremli türbüçkalar veya istədiyiniz başqa bir şirniyat hazırlaya bilərsiniz. Dört yerə böldüyüm xəmri bir-bir yayıb, hansı ki xəmri bişirəcəyim listin üzərində qoyub kəsirəm. Yumru şəkildə kəsdiyim xəmri listin üzərinə yerləşdirib sobada bişirirəm. Və hazırdır. Görün necə gözəl xəmir alınıb. Həqiqətən, həm çox şişib, həm xırt-xırt olub. Sizin də bu reseplə hazırlamağınız məsləhətdir. Videolarımı bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Sağ olun.